bilik və bacarıqların diaqnostik qiymətləndirilməsi imtahanında onlar ən yüksək nəticə göstərərək 60 bal topladılar. Söhbət Bakı şəhəri 187 nömrəli tam orta məktəbin riyaziyyat müəlliməsi Vəfa Babayeva, Qəbələ rayonu Vəndam qəsəbəsi 1 nömrəli məktəbin ingilis dili müəlliməsi Mədinə Qasımova və Kəlbəcər rayonu 97 saylı məktəbdə ingilis dili müəlliməsi çalışan Leyla Paşayevadan gedir. Onlardan Vəfa Babayeva ötən gün keçirilən imtahanda, digərləri isə bu gün keçirilən imtahanda yüksək bal toplayıblar. Qəbələ rayonu Vəndam qəsəbəsi 1 nömrəli məktəbin ingilis dili müəlliməsi Mədinə Qasımova deyir ki, ötən il keçirilən diaqnostik qiymətləndirmə imtahanında iştirak edərək 55 bal toplayıb. Bu isə onu qane etməyib. Ona görə də 60 bal toplamaq üçün yenidən imtahanda iştirak edərək məqsədinə çatıb. 20 gündə hazırlaşıram. Hazırlaşdım və 60 balı yığdım. Suallar 80% demək olar asan idi. Yəni mənə görə asan idi. Haradasa 1-2 biraz tərəddüd elədiyim suallar oldu. Metodikaya aid 2 sualda tərəddüd etdim. İngiliscədən bir sual, amma yəni biraz çaşdırıcı sual idi. Sonra açar sözlərdən düzgün cavabı axtarıb tapa bildim. Həmsöhbətimin arzusu isə çalışdığı məktəbin direktoru olmaqdır. Deyir ki, bunun üçün də hazırda məktəbdə direktor olmaq üçün vakansiya var və bu məqsədlə imtahanda iştirak edəcək. Bakı şəhəri 187 nömrəli tam orta məktəbin riyaziyyat müəlliməsi Vəfa Babayeva da ötən il keçirilən imtahanda 55 bal toplamasına baxmayaraq, bu il yenidən imtahan verərək ən yüksək bal toplaya bilib. Test sual tapşırıqları elə də çətin deyildi. Yəni, asan da var idi, orta da var idi, çətin də var idi, amma mən üstəsindən gələ bildim. İxtisas sualında elə də problemim olmur, çünki 2 ildir fəaliyyət göstərirəm və daim də üzərimdə işləyirəm. Kurikulumdakı, burada da elə bir çətinlik yoxdur, çünki fəaliyyət göstərdiyim dönəmdə bunların hər birini tətbiq etməyə çalışıram. Kəlbəcər rayonu 97 saylı məktəbdə ingilis dili müəlliməsi Leyla Paşayeva isə müəllimlərin diaqnostik qiymətləndirilməsi imtahanında ilk dəfə iştirak edərək 60 bal toplayıb. Bundan sonraki məqsədim odur ki, yəni hal-hazırda işlədiyim 97 Kəlbəcər rayonu 97 saylı məktəbdən yəni Bakı şəhərində bu şəhər məktəblərinin birində öz fəaliyyətimi davam elətdirim. Yer dəyişmə əsasında fəaliyyətimi davam elətdirim. Qeyd edək ki, ibtidai sinif müəllimlərinin bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi 26-27 may, digər fənləri tədris edən müəllimlərin diaqnostik qiymətləndirilməsi isə 29 may 2 iyun tarixlərində keçirilir. Qiymətləndirməyə ilk peşə ixtisas təhsili müəssisələrində ümum təhsil fənlərini tədris edən müəllimlər də qatılır. Diaqnostik qiymətləndirmədə Respublikanın ümum təhsil müəssisələrində çalışan 19 minə yaxın müəllim iştirak edir.